Topaz Premier Ligasında 7-ci tur geridə qaldı. 7 turdan sonra turnir cədvəlində tək hakimiyyətli idi. Qəbələ liderdi, Rəvan isə sonuncu pillədə məskunlaşıb. Futbol Press TV turun icmalını təqdim eləyir. Qəbələ doğma meydanda Rəvanı qəbul eləyirdi və qırmızı qaralar bu maçda inamlı qələbə qazanaraq liderliyi ələ keçirdilər. Aktivində 15 xalı olan əyalət təmsilçisinin ən yaxın izləyiciləri Qarabağ və Neftçidir. Qəbələnin liderliyi ələ keçirməsində Qarabağın xal itkisi də rol oynadı. Simurgu qəbul edən Ağdamlılar bir xalla kifayətlənməli oldular. Maçda hesab açılmadı və bununla da Qarabağın ardıcıl 3-cü xal itkisi rəsmiləşdi. Ötən tur Rəvanla sülhə razılaşan Qarabağ 5-ci turda Azala boyun əymişdi. Mərkəzi görüşdə də qalib müəyyən olunmadı. İnter Şəfa stadionunda Bakını qəbul eləyirdi və Zolaqlılar bu qonaqlıqdan bir xal aparmağa nail oldular. Əfran İsmailovun qolları ilə iki dəfə önə keçən Bakı qələbə hesabını qoruya bilmədi. Turun sensasiyası Neftçi Sumqayıt oyununda qeydə alındı. Sumqayıt rəqibə boyun əymədi, 90 dəqiqə ərzində hesab açılmadı. Bu Neftçinin 7 oyun ərzində 3-cü xal itkisi idi. 5-ci turda Bakıya boyun əyən Ağqaralar qalmaqallı böyük oyunda da sülhə razılaşmışdı. Azal Arenada təyyarəçilərlə gəmiçilərin duelindən sonuncular qalib ayrıldı. Xal ehtiyatını 9-a yüksəldən Ağyaşıllar 7 turdan sonra 7-ci sırada məskunlaşıblar. Çempionata heç də pis başlamayan Azal isə son 2 məğlubiyyətdən sonra 4-cü sıraya yuvarlanıb. 5 oyunun birində meydan sahibləri, birində isə qonaqlar qalib gəldi. Digər qarşılaşmalarda isə tərəflərin heç biri üstün olmadı. 5 oyunda qapılara 11 qol vuruldu ki, bunun da 6-sı meydan sahiblərinin, 5-i isə qonaqların aktivinə yazıldı. 8 qola legionerlər sevindi, cəmi 3 qolu isə milli futbolçular vurdu. 7 qol görüşlərin ilk, qalan 4 qol isə ikinci hissəsində qeydə alındı. 5 görüşdə qapılara 2 penalti təyin olundu, hər ikisi qolla tamamlandı. Azalın heyətindən Oscars, Simurgdan isə Dragan Çeran qırmızı vərəqə alaraq meydandan qovuldular. 5 qarşılaşmanı 5450 azarkeş izlədi. Ən çox azarkeş önündə oynanan qarşılaşma Azal Xəzərlənkiran, ən az seyircinin stadiondan izlədiyi oyun isə Qəbələ Rəvan oldu. 2500-500.